Bu video biraz belki uzun çəkəcək. Daha doğrusu mən demək olar hər gün bu videonu çəkəcəm. Şəkil video çəkim, sonra axırda oturum sizlə bölüşüm fikirləri və onları da qoyum. Amma dedim ki, real çəkmək daha məntiqli olar. Nəinki sonradan şəkilləri qoymaq. Çünki həmin anda çəkib sizlə bölüşmək daha real və daha səmimi olacaq. Mən üzlərimlə problem çəkirəm. Nə mənada? Mənim həmişə üzüm şüşə kimi olub da. Yəni bu günə qədər heç bir problemim olmayıb, heç bir problemim. Dərim o qədər təmiz, şüşə kimi, artıq bir səpki olmaz, artıq bir pora, hansısa bir poran açıq olmaz. Çox gözəl dərim var idi, amma son 2 il ərzində həm başım uşağa qarışdı, həm biraz özüm məsuliyyətsiz yanaşdım, heç bir qulluq eləmədim. Və RD Cosmetics'dən mən bir dənə bağlama sifariş elədim. Bu video əsas ona görədir ki, görəcəksiniz ki, yəni burada bu işə yarayır, yoxsa yox. Mən də sizin kimi yəni test edirəm bunu. 10 gün vaxt verirəm. 10 gün ərzində bunu çəkəcəm hər gün. Qutusu belə gözəldir. Saçım yaşlı bu arada. İndicə çimib çıxmışam. Dərim bu dəqiqə qupqurudur da, quruyur. Özüm mənim çox qəribə bir dərim var. Gah çox yağlı olur bütöv, gah yalnız T bölgəsi yağlı olur. Yəni kombinirованный deyirlər də, qarışıq dəri tipi olur. Ya da ki, çox quru olur. Hal-hazırda çimib çıxmışam, dərim bu dəqiqə bu belə dartınır da. Dırnağımla cızsam yəni qan gələr də. Normalda soyuq falan olanda, şax dəyəndə olur. İrada xanım mənə dedi ki, sizə mənim dəri tipimi öyrəndi, analiz elədi, ondan sonra məhsulları yığdı. Bütün müştərilərə də aiddir. Yəni siz gedəcəksiniz, sizin dəri tipinizi analiz eləyib ona uyğun məhsul verəcək. Yəni hər nə gəldi verməyəcək. Nəmləndirici, kollagenli və hialuron asidli anti-age kremi var. Bunu indi istifadə eləmirəm. Tonerdən sonra istifadə eləməliyəm. Sonra mənim dərimə uyğun niacinamid ampul. Bunu açaq görək bu nədir belə. Və mən bunların üstünə yazmalıyam. Əslində nəyi nə vaxt istifadə eləmək lazımdır. Yoxsa mənim yadımdan çıxacaq. Bax, belə bir serumdur. Yəni, kremi də açım sizə göstərim. Bizim kremimiz. Yenə vitamin C ampulu var məndə burada. Serumu daha doğrusu. Bu da belə. Ən önəmli. Burada iştirak eləyən toner və üz yuma gelidir. Yəni, üz yuma geli düzünü desəm, mən demək olar hamısından razıyam. İstifadə etdiklərimin hamısından razıyam. Amma sonrası məni biraz narahat edirdi. Niyə? Çünki toner falan istifadə edəndə görürdüm ki, ya tam oturur üzümə, səptirir. Ya da ki, tam oturmur. Belə qabıq verir. Ya nə bilim, üzüm onu qəbul eləmir. Üzümə, ruslar demiş, vpitavаться eləmir də. Bax, biri budur. Bu tonerdir. Bu isə üz yuma gelidir. 2 ədəd maska qoyub İrada xanım. Dedi ki, özəl bir yerə gedəndə istəyirsiniz ki, makiyaj sizin üzünüzə belə maska kimi otursun, belə prям qəşəng olsun. Onda bu maskalardan birini istifadə eləyin. Yəni bir həftəlik mənə maska qoyub burada. Bu da üz dərini tam formalaşdırır, dərini nəmləndirir və poraları falan bağlayır. Məndən soruşdu ki, sizdə problem nədir? Mən dedim, məndə komedon var. Yəni heç vaxt olmayıb. Bax bu hissələrimdə, bu hissələrdə, bir də buralarda bəzən komedonlar olur. Səpki olur, yenə alnımda, hətta burada da belə bilinir də. Yəni bax alnımda səpkilər var. Görürsüz, bax göz altında buralarda səpki yaranır. Ucu buralarda da başlayıb. Qara nöqtələr, poralar çox açıldığına görə qara nöqtələrim də artıq artıb. Halbuki məndə o qədər qara nöqtə bu hissələrdə burada çoxalıb və dərim acdır. Yəni nəmsizdir, baxımsız görünür, makiyaj edəndə tam oturmur. Mən istəyirəm ki, ümumiyyətlə makiyaj eləməyim də. Mən ən sevdiyim şey konsileri sürtdüm, rumyanla sürtdüm, vəsə. Niyə deyəcəksiniz aşağı başdan? Çünki burada baxın. Burada kameram var. Daha doğrusu kameramı planşetə qoşmuşam və görürəm də özümü buradakı nə göstərirəm, nə göstərmirəm. Bugün birinci gündür. Hanım mənim telefonum? Bir dəqiqə. Bugün ayın 3-üdür, baxın, noyabrın 3-ü birinci gün və bu testin ilk günüdür. Yoxlayaq görək başımıza nə gəlir. Mən üzümü yudum və indi tonerdən istifadə eləməliyəm. İrada xanım mənə məsləhət görür ki, toneri mən üzümə sürtməyim. Bax, belə pambıqla kompres edeyim. Çox qəşəngdir, kstati. İyini çox bəyəndim. Və bu hissəyə qoyacağım. Yəni silmək olmaz.
Bilmirəm, bu görəsən bütün tonerlərə aiddir, yoxsa yalnız buna. Toneri üzümə elədim. İndi gözləyirəm ki, biraz hopsun. Axşamlar bu serumu istifadə eləməliyəm. Niacinamid. Bu əsas poraları yığır. Mənə də önəmli olan odur. Mən hər şeyi bol eləyən adamam, bol sevən adamam. Yəni fərq eləmir də, nə olur olsun da. Yəni bu alış-verişə də aid ola bilər, yemək bişirmək olsun, məhsul istifadə etmək olsun. Həmişə hər şeyin çoxunu istifadə edirəm. Və İrada xanım dedi ki, maksimum çalışın ki, çox eləməyin. Yəni hər şeydən biraz istifadə eləyin. Mən də fikir verirəm ki, həqiqətən də düz deyir. Nədənsə az üzümə tətbiq edəndə hansısa bir məhsulu, onda görürəm ki, az da olsa effekti olur. Nədən ki, çox istifadə edirəm, məsələn də kremi çox qoyuram üzümə, ya serumu çox tökürəm üzümə, onda məhsul sanki yaxşı üzümə yapışmır. Mən elə bilirəm ki, çox olsa daha yaxşı effekti olacaq. Amma elə deyilmiş. Bu niacinamiddir. Xanım dedi ki, ola bilər ki, məsələn, üzünüzü biraz yandırsın, yəni o yanma hissi falan olsun. Elə olsa əgər bir gündən bir istifadə etmək lazımdır. Olmasa da ki, hər gün axşamlar istifadə etmək olar. Üzdə biraz yapışqanlıq hissi var. Bu sırf poranı yığandır. Görək inşallah mən bu bura hissələrdə poralar dəhşət çoxalıb, bir də bu alnımda. Bax, İrada xanım, əgər bu üz məhsulları mənim üzümü şüşə kimi eləsə, şüşə kimi deyəndə təbii ki, daxildən də çox şey asılıdır və yediyimiz məhsullardan da çox şey asılıdır, qidalardan falan. Amma heç olmasa əvvəlki üzlərimin görüntüsünə qayıtsam, sizə məndən çox gözəl bir hədiyyə. Belə, serumun biraz hopmağını gözləyək. Bilmirəm, bəlkə də İrada xanım bu videoya baxanda deyəcək ki, Aydan xanım düz eləmədiniz, onu barmaqların məsələn ucu ilə eləmək lazım idi, siz bu hissələrinizlə elədiniz falan, amma yavaş-yavaş öyrənirəm. Serum artıq üzümə qəşəngcə hopdu. İndi nəmləndirici kremi istifadə edək. Nə qəşəng kremdir belə. İlk dəfədir belə tipdə bir krem görürəm. Şor tərkiblidir elə bir sonra. Yayıldı belə. Ayda bir dənə düşərli olsun. Dərimin əvvəlki vəziyyətinə qayıdım. Bu arada bir dənə də video çəkəcəm. Bu tipli, test tipli. Saçımla bağlı, yəni bilirsiniz ki, mənim saçım çox pis vəziyyətdədir. Bunu da özdə hər dəfə rəylərdə falan yazırlar və onsuz da mən bilirəm mənim saçım çox nazikdir, çox pisdir, çox bərbaddır və bunu deyib daha da kompleksə salmaq məncə düzgün deyil. Mən də hər halda topoy deyiləm və öz üzərimdə çalışıram, istəyirəm ki, saçım yaxşı olsun. Çünki qadının ən önəmli medalı bir saçlarıdır, bir də üzüdür. Mən də yəni maksimum çalışıram ki, saçlarımı geri qaytarım. Plus da geri qaytarmamaqdan da əvvəl, lap əvvəllər mənim saçım onsuz da belə olub. Yəni mənim saçımda bu hissələrdə görürsünüz nazik tüklər var, amma çıxmır da, yəni uzanmır. Yəni belə də qalır. İndi uşaqdan sonra da ümumiyyətlə buralar tökülüb və probor məndə heç vaxt bax belə düz getmir. Görürsüz bax burada saçlarım görürsüz biraz sıxdır. Amma bura necə tökülüb. Və proborum mənim buradan getdiyi üçün bax görürsüz bax, əyri gedir. Probor belə getdiyinə görə oralar uzun məndə tökülüb. Mən nə qədər də saçımı bu yana ayırsam, o yana ayırsam, yerini dəyişsəm proborunda yenə də fərq eləmir. Yəni budur saçım. Və sabahdan yenə yeni məhsullarım var. Sırf saç üçün. Yəni istifadə etmədiyim heç nə qalmayıb. Son olaraq bir dənə buna ümidliyəm. Saç üzlərindən biraz fərqlidir. Nəyə görə? Saç tam belə daxildən gələn bir şeydir. Mən də əslində getdim, yoxlatdırdım. Mənim nə zobum var, nə vitamin çatışmamazlığım var, nə qan azlığım var. Yəni bir dənə D vitamini idi. Onu da içdim. Yəni şükür indi düzəlib, yaxşıdır. Yəni mənim heç bir problemim yoxdur ki, deyim bu daxildən gələn bir şeydir. Yox. Daxildən deyil. Bu elə genetik olan bir şeydir. Genetik də olan saçı yəni qalınlaşdırmaq olmur. Amma üstünə düşüb saç tökülmənin qabağını almaq olur. Ən azı dibdən narın o kökü olan saçları biraz qalınlaşdırmaq olar. Maksimum bu. Birinci günün üz baxımı bu qədər. Hər gün sizinlə həm bax belə video çəkib, həm də şəkil paylaşıb sizə göstərəcəm ki, vəziyyət nədir. Sağ olun mənim gözəllərim.